Salam dostlar, bugün sizə 4-cü sənaye inqilabı dövründə dəyişən ədəbiyyatdan danışacağım. Bildiyiniz kimi dünyada 4 böyük sənaye inqilabı baş verib və bu inqilabların hər biri mədəniyyətə, iqtisadiyyata və o cümlədən siyasətə ciddi şəkildə təsir göstərib. Öncə ondan başlayayım ki, 4-cü sənaye inqilabı ifadəsinin nə vaxt yarandı, nə zaman baş verdi və tarix olaraq hansı dövrlər 4-cü sənaye inqilabı dövrünə əhatə edir. İlk dəfə 2011-ci ildə Almaniyadakı Henning tərəfindən Hannover festivalında bu ifadə işlədilir və Henning kim idi? Henning Bosch firmasının, dünyanın ən böyük bildiyiniz kimi texnologiya firmalarından olan Bosch firmasının idarə heyətinin bir üzvü idi. Və onlar 2011-ci ildə həmin festivalda, Hannover festivalında bir layihə təqdim edirlər. Layihədə nədən bəhs edilir? 3-cü sənaye inqilabı dövründən fərqli olaraq, 4-cü sənaye inqilabı dövründə artıq robotlar insansız hərəkət etməlidir. Yəni, süni intellekt vasitəsilə onlar məlumatları, dataları bir-birinə ötürməlidirlər. 3-cü sənaye inqilabı dövrü, hansı ki 1970-lərdən sonra baş vermişdi bu inqilab, maşınların dövrüydü. Həmin dövrdə insanlarla robotların birgə fəaliyyəti nəticəsində yaranmış bir inqilab idi. Və ədəbiyyatda, mədəniyyətdə həmin dövr postmodernizm dövrü olaraq qeyd alınmışdı. Yəni, postmodernist dövrlə 3-cü sənaye inqilabının kəsişdiyi dövr postmodern dövrüydü. 2013-cü ildə layihə təsdiqlənir, yenə Almaniyada, Hannover festivalında artıq rəsmi şəkildə elan olunur ki, dünya birjaları, dünya belə deyək, iqtisadiyyatı 4-cü sənaye inqilabı dövrünə keçid elədi. Və bununla da mədəniyyətdə, iqtisadiyyatda ciddi şəkildə dəyişikliklər oldu. Necə? Hansı dəyişikliklər oldu? Bunlardan danışacağım. Deməli, 1760-1830-cu illərdə baş verən bir Buxar inqilabı var idi, hansı ki, həmin dövrlər təsadüf edir realist dövrə. Bu dövrlərdə realist ədəbiyyat nümunələri yaranmağa başlayırdı. Çünki Buxar inqilabında artıq fabrikalar qurulmuşdu və bizim hazırda işçi sinif dediyimiz bir təbəqənin belə deyək, senaryada baş rolu onlar oynuyordu. Həmin dövrün ədəbiyyatına baxsanız, xüsusən də Amerikan realist ədəbiyyatına baxsanız, görərsiniz ki, işçi sinifindən, işçi sinifinin çəkdiyi əzablardan, əziyyətlərdən söhbət edilir. Hətta Rus klassiklərini də buna aid eləyə bilərik. Rus klassikləri də bir növ işçi sinifinin problemlərindən və belə deyək, dünya ilə onların əlləşməsindən danışırdı. Hətta həmin dövrdə qadağan olunan əsərlərin səbəblərinə baxırıq. Yəni, niyə, məsəl üçün, Dreiser'in bir çox əsərləri Amerikada qadağan olunmuşdu? Çünki Çəhrayi inqilab, yəni 1-ci sənaye inqilabının yaxşı tərəflərinin sadəcə bir utopiya olduğundan danışırdı. Buna görə də ədəbiyyatda, musiqidə, filmdə həmin dövrün həqiqətlərini əks etdirən bəzi əsərlər tamamilə qadağan olunmuşdu. Ancaq zaman keçdikdən sonra bu təxminən 1930-lara belə deyə, təsadüf edir, 2-ci böyük sənaye inqilab dövrünə və sosializmin dünyada artıq hegemon bir siyasi cərəyan olduğu dövrlərdə bu qadağalar götürülür və 1-ci sənaye inqilabı dövründə işçi sinifin əzablarını, əziyyətlərini özündə əks etdirən əsərlər, mədəniyyət nümunələri 2-ci sənaye inqilabı dövründə müsbət mənada insanlara təqdim olunur. Çünki yəni sosializmi artıq məncə azərbaycanlı oxuculara, azərbaycanlı izləyicilərə izah eləməyin bir mənası yoxdur. Çünki Azərbaycan özü 70 il bu sistemin içində yaşamış bir ölkədir. 2-ci sənaye inqilabı dövründən sonra, 1970-lərdən sonra, yəni 3-cü böyük sənaye inqilabı dövrü baş verir. Qeyd edeyim ki, 1-ci sənaye inqilabı dövrünün adı Buxar inqilabı idi. Cansız enerji adı verilmişdi bu inqilaba. 2-ci sənaye inqilabının adı maşınlar idi. Elektrikdən ciddi şəkildə istifadə edərək fabrikaların və böyük hazırda dünyada hegemon olan böyük mühəndislik şirkətlərinin
qurulduğu dövrlərdə həmin dövrlər, yəni onların tarixi ikinci sənaye inqilabı dövrünə qədər gedir. Elektrik inqilabı deyirdilər ikinci sənaye inqilabı dövrünə. Üçüncü sənaye inqilabı dövrünə isə maşınların erası deyirdilər. Hətta 1950-ci illərdə Amerikadakı qəzetlərin demək olar ki, hər həftə manşetində belə bir başlıq var idi. Maşınlar düşünə bilərmi? Maşınlar insanların yerinə qərar verə bilərmi? 1960-dan sonra postmodern dövr yaranır. Postmodern dövrdə artıq robotlarla insanlar, yəni kompüterlərlə insanlar bir yerdə çalışırlar. Bir yerdə, belə deyək, istehsal fəaliyyətində olurlar və həmin dövrün də ədəbiyyatı, memarlığı, rəssamlığı, musiqisi dəyişməyə başlayır. Buna misal olaraq, 3-cü sənaye inqilabı dövrü artıq maşınların qorxusunun yarandığı dövr bir növ keçmişin, belə deyək, xatirələri ilə, keçmişə həsrətlə qarşılanır. Çünki insanlar artıq başa düşür ki, xüsusən də 2-ci Dünya müharibəsindən sonra insanlar artıq başa düşür ki, keçmiş romantik dövr artıq bitib və insanlar üçün yeganə çıxış yolu gülmək, əylənmək, hər şeylə məzələnməkdir. Çünki reallığı və yaşadıqları 2-ci Dünya müharibəsi reallığını başqa cür həzm eləyə bilməzdir. Və postmodern dövr, hansı ki bilirsiniz ki, memarlıqdan başladı. Mədəniyyətdə ilk postmodern nümunələr memarlıqda baş verdi. Bu maşın, bu robot və yaxud bu kompüter bu ərazidə, məsəl üçün X adlı bir ərazidə bu işi daha yaxşı görə bilər. Və həmin X maşınının yanında yaşayacaq insanlar müəyyən olundu və beləliklə şəhərləşmə bu cür, şəhərlərin baş planı bu cür qurulmağa başladı. Yəni, burada bu firma işləyəcək, bu firmanın insanlara təsiri bu olacaq və şəhərləşmə qütbləri ayrılmağa başladı. Hazırda bizim o gecəqondu dediyimiz məhəllələr də məhz postmodern dövrün kənara atdığı, ehtiyac hiss eləmədiyi bir məkanlar olaraq xatırlanır. Çünki maşınlardan, robotlardan, hər şeylərdən xaric edilmiş və çox kasıb olan insanların qurduğu məhəllələr idi. Və İstanbulda, elə Bakının özündə də bu cür məhəllələr rast gəlirsiniz və hiss edirsiniz ki, bir növ elə bil, bir dünyadan başqa dünyaya keçirsiniz. İnqilab dövrü təbii ki, gecəqondulardan bəhs edən romanlar və yaxud şəhərləşmədən bəhs edən romanlar da artıq hətta Azərbaycanda çox məşhur olan kənd nəsri ilə məhz şəhər nəsri də mənə elə gəlir ki, şuuraltı olaraq həmin postmodernizm dövrə gecikdiyimizin nəticəsidir. Yəni, biz postmodernist dövrü yaşaya bilmədiyimiz üçün, çünki dünyada postmodern dövr gedəndə Azərbaycan hələ də sosialist sistemin içində idi. Onun aclığıdır bizə bugün dayanmadan kənd yoxsa şəhər nəsridir. Bu adam şəhər dilində yazır, bu adam kənd dilində yazır. Yəni bu cür köhnəlmiş, kiflənmiş söhbətləri xatırladan məncə bizim postmodernizmə gecikməyimizin səbəbidir.